Salam dəyərli izləyicilər, hər vaxtınız xeyr olsun. Qardaş Türkiyə həmişə Azərbaycana dəstəkdir. Yaşasın Türkiyə, Azərbaycan qardaşlığı. Videonu bəyənin, paylaşın fikirlərinizi yazın, kanalımıza abunə olun. Türkiyə ilə birgə geniş miqyaslı hərbi təlimlərdən sonra Azərbaycanda Türkiyənin hərbi bazalarının yerləşdirilməsi mövzusu ictimai gündəmə gəldi. Bir çox digər mövzular kimi, təəssüf ki, sosial şəbəkədə geosiyasi xətt üzrə bölünməyə daha bir səbəb oldu. Ümumiyyətlə, bölünməyə bəndik, sanki bölünmək üçün bəhanə axtarırıq. Bunu hərbi icmalçı Nazim Bayram deyib. Ekspertin fikrincə, bazalar olsun ya olmasın, çox nəzəri və hazırki istər qanunvericiliyimiz və aparılan siyasi kurs istərsə, indiki geosiyasi şəraitdə hipotetik məsələdir. Buna görə bölücülüyə dəyməz, qaşınmayan yerdən qan çıxardanlar millətin birliyini görməyə gözü olmayan aramızdakı qarını qurdurlar və milləti bölmək üzərində xüsusi işləyən xaricdən tapşırıq alanlardır. Bazaların yerləşdirilməsini siyasi tərəflərinə keçməzdən əvvəl deməliyəm ki, dövlətimin müstəqilliyi haqqında ülvi təsəvvürümə görə ölkəmizdə heç bir daimi xarici hərbi baza yerləşdirilməməlidir. Bu, mənim şəxsi və milli ləyaqət hissimdən gələn daxili inamımdır. Bayram bildirib ki, indiki vəziyyətdə Ermənistan Naxçıvanı təhdid etsə bu halda Türkiyə Naxçıvanda Azərbaycanın razılığı ilə hərbi bazalar yerləşdirə bilər. Türkiyəyə gəldikdə 1921-ci ildə Rusiyanın da imzaladığı və qüvvədə olan Qars müqaviləsinə uyğun Türkiyə Naxçıvanın Azərbaycandan başqa üçüncü tərəfə verilməyəcəyinin zaminidir. Ermənistan Naxçıvanı təhdid etsə, Türkiyə Naxçıvanda Azərbaycanın razılığı ilə hərbi bazalar yerləşdirə bilər. Türkiyə Cümhuriyyətinin Naxçıvanın təhlükəsizliyinə zamin olması Azərbaycan üçün əslində artıq böyük üstünlük və böyük yüngüllükdür. Türkiyənin daimi hərbi bazası Azərbaycanda yerləşdirilsə, bu təhlükəsizliyimizi möhkəmləndirməyin, əksinə ölkəmizi daha bir Rusiya-Türkiyə, Rusiya-NATO geosiyasi qarşıdurması zolağına çevirə bilər. Ona görə də düşünmürəm ki, Azərbaycan iqtidarı mövcud regional qayğılarını nəinkilərin qlobal qarşıdurma predimet etməklə həllinə nail ola biləcəyinə ümid eləsin. Biz iki nəfərə qarşı tək idik, indi isə Türkiyə arxamızda olduğunu açıq bəyan etdi. İstək və arzuları kənara qoyub, gerçəyi gerçək faktorlarla qiymətləndirsək, Türkiyənin regiona məxsusluğu və indiki statusu Azərbaycanla 2010-cu ildə imzaladığı hərbi tərəfdaşlıq sazişindən irəli gələn hüquqi baza və bizə hər tərəfli arxa durması Azərbaycanın ərazi bütövlüyü məsələsini həll etməyə kifayətdir. Bu potensialın hələ yarısı belə gerçəkləşməyib, ancaq regionda xeyrimizə olan yeni düzəni artıq yaratmaqdadır. Yeni düzənin mənası budur ki, indiyənə kimi Ermənistanın arxasında Rusiya dayanmışdı və biz iki nəfərə qarşı tək idik. İndi isə Türkiyə arxamızda olduğunu açıq bəyan etdi və təbii ki, bəyanatların ünvanı Rusiyadır. Sən qarışsan, mən də qarışacağım. Rusiya münaqişəyə hərbi müdaxilə etsə, Türkiyə də edəcək. Başqa regionlarda olduğu kimi, Putin inanır ki, Erdoğan bunu edəcək. Bununla Türkiyə Rusiya üçün çəkindirici rol oynayır. Bu isə o deməkdir ki, Azərbaycanın Ermənistanla təkbətək döyüşməsinə şərait yaranıb. Türkiyə qardaşlığını bu cür edir. İndi söz bizimdir deyə hərbi icmalçı bildirib. Mənbə moderator.saytından